Ha isim. Yavaş yavaş. Hem geçsin qarbağı. Götürəsən, götürəsən, narahat olma. Qoy biraz geçsin. Gət görək. Bu birisini ilişib ya mı? Balığı gətir, hə. Gətir, gətir, gətir. Fəhlan əmi. Balıq gətirir. Hə. Allah bərəkət versin. Rəbi olsun da sən balığı götür, ilişib ona. Sən o boyda tutmuşsan, deyirəm burada. Gətir, bu birisinin üstündən keçir. Ay, sağ ol. Sağ ol, sağ ol. Bunu götürüm, qaqa. Balığı belə tuturlar da, dəli. Hə. Əmi də bir dənə də sit elədi qəşək. Allah bərəkət versin. Sağ olun. Gət görüm. Sizə də qismət olsun. Qəşək. Sazandır da.